Qoy bir dənə də temada fikrimi bildir, sonra da sağollaşaq. Deməli, sənin yerlim, mənim də qonşu yerlim, deməli, Formula 1-dən qəşək çəkiliş eləyibdir. Bu Formula 1-də iştirak edir. Bunu sabahları da göstərəcəm. Bu günləri sadəcə İlqar Hacıyevdən çıxdığıma görə bu temalara girmirəm. Baxıq, görək, kimdir bu? Kimin yerlisidir bu? Neynir orada? Bir dənə buna bax, qardaşımsan. Buna bax. Ay, bəla. Ay, bax, ay millət, baxın. Deməli, Rauf İlham oğludur, görürsünüz? Oturubdur, ömrü üçün. Baba, gör nə qəşəkdir, tənəsi düşür, bax. Oturub, valla, hə, İlhamla irəli deyir, atam deyir İlhama. Mehribana da anam deyir, neyir, kef eləyir. Yə, oturublar orada Formula 1, Anar Ələkbərovla şəkil çəkdirir. Selfie. Camaat da hasarın o biri tərəfində əziyyət çəkir Formula 1-ə görə. Bir həftə əziyyət çəkdi. Amma öz qazetlərində, öz saytlarında neynirlər? Formula 1 bizi dünyaya tanıtdı. Camaat propqalarda qaldı. Sabah o haqda danışacaq. Amma abi, kimlər abi yiyir? Rauf İlhamoğullar. Rauf haqqında bir iki kəlmədən sağollaşaq. Yerindir də. Bəli, Rauf'u mən 2003-cü ildən tanıyıram. O bizdə gəldi bir dəfə mitinqdə çıxış eləyirdi. İsa Qəmbər, Əli Kərimli, İsa Qəmbər və digərləri o deputat seçkiləri qabağı idi. Oradan tanıyıram mən Arif'i. Arif o vaxtı yaxşı olan idi, bəli. İndi də yaxşı oğlandı, prosto əlinə verəndə ağzını aparır. Bizi o şeyə pisdir. Bizdə də bir söz var idi, daldan yaxşı olar. Daldan. Ha, daldan yaxşı oğlandı. Bəy, deməli, bilirsiniz, Arif necədir? Öz görə sizə bir söz deyim. Də, mən istəmirəm, o mənim yerimdir. Çox vaxt ona ilişmək istəmirəm. Amma olanı da deməliyəm də, bəy. Baxın, mən bildiyim qədərindən, ardısı 800 minə yaxın illik Arif... Bu Rauf Ayrifoğlu hökumət büdcəsindən pul alır. Qabaqca 800 min. 800 min illik. Bir də bəy, onun Azərbaycanda, bax o müxalif düşərgədə kəsdiyi, nə o çıxartdığı, o ortalığa çıxartdıqları insanların hərəsinə bilmirəm, o müxalif deyirlər də, onu özlərinə müxalif dedirdirlər olar. Yəni həmin insanlara da hökumət büdcəsindən ayrılan pullar var. Bunu mən Arif'in özü şəxsən demişdi. Özün bilirsən də bə, sən yaxşı bilirsən ki, mənim onunla əlaqəm var idi də. Özün bilirsən, tamam. Bəli. Arif mənə demişdi ki, o vaxtı bunların hamısını mən pul müqabilində 300, 500, 800, bəzilərini 1000 hökumət buna pul ayırır bəy. O da gətirir orada Əmin Musafa TV-sində danışdırır. Tural Abbaslıları da, Tural Abbaslıları. Bəli. Bəli, Allah and olsun, özün dediyin deyirəm, ha, mən dünyam, mən özün bilirsən, Arifdən aram nətər olub da, özün bilirsən. Mən, ona məlumat da verir, da, sözün açığını deyim, mən o vaxtlar hardan bilirdim bəzi məlumatları, ötürürdüm, bütün hamıya danışırdılar, İlham Əliyevin belə götmöt hərəkətlərini, çoxsunu ondan alırdım, o deyirdi ki, belə göt deyirdi. İndi niyə bunu açıq deyirəm, çünki bana söz verdi, Eynullah Fətullayevdən ikisi də ki, sənin atanı öldürüblər, biz bilirik. Sənə material verəcək, o materialları da sən sübutdan görsədəsən ki, mənim adam filan vaxtı filan kəs öldürüb. Bunu sənətləşdirib sənin əlinə verəcək. Sonra da ikisi də sözündən qaçdı. İkisi də, Arif də o da. Ona görə də mən bilirəm də onlardan necə mübarizə aparacağım. Özü də ikisinə də demişəm sözümü. Həmin Arif, bu göt oğlu, Rauf Arif oğlu. Mən deyirdi ki, 1000 manat, 500 manat, nə bilim, Əli Kərimlidən danışdıranda 1500 manat. Məsələn, Tural Sadıqlı çıxıb orada, Tural Sadıqlı deyirəm, Tural Abbaslı çıxıb orada nəsə deyəndə Əli Kərimlidən. Dilim çaşdı, Tural Sadıqlı dedim, o Əli Kərimdən danışmır. O da arada deyir, o da arada deyir. yox, mən öbürsünü deyirəm. Onu çıxardır, danışdıranda deyirdi, 1500 veririk, nə bilim, nə çıxıb bəzilərini. Bir də foto belə bu Arif nə qədər yəni adamın məlumatlı olduğundan danışıram. Belə danışırdıq Rauf Arifoğluna. Qatı mənə dedi ki, Ramiz Yunus şeyə gələcək Azərbaycana. Zəng elədim qənimətə kəla. Deyirlər Ramiz Yunus
Azərbaycana. Dedi ki, bəy, nə danışırsan? Yenə başladın ha bəy. Dedim, ha, valla, Rauf deyirdi. Dedi, yox, elə şey ola bilməzdir. Hə, Rauf sən Allahdır, istəyir səni gözdən sala. İki aydan sonra Ramiz Yunus oraya getdi, bəy. Başa düşürsən, hər şeyi bilirdi. Bilirlər, hə. Hər şeyi bilirlər və bilərək də mənim işimdə də bilərək də Rauf Arifoğlu Mehribanın ilhamı Mehribanın qızlarını da söydürür. Özü də izləyir məni. Mənə də məlumat gəlir. Türkü bəli. Kimi izləyir. Amma işləri həll eləmək istəmirlər. Bizim üçün hava xoşdur. Deməli, Rauf Arifoğluna illik 800 min prezident aparatından 800 min pul verilir. Bax, bunu özü etiraf edibdir İmamətdinə. Bir də efirinə çıxıb o hürdürdüyü insanların hamısına baxın nə dərəcədə hürürlər. Aylıq pul alır bəy. Neçə nəfər çıxardı, aylıq pul alır hamısına. Aha. Ona görə də 3 dəfə, dedi mən 3 dəfə lazım gəlsə 5-ə də salacam onu gündə. Gündəli efiri, başa düşdün? Dedi gündəli efiri 5-ə də sala bilərəm. Çünki mən çağırıram adamları, elə bir aylıq hesabatı verirəm ki, bax 20 nəfər çıxartmışam, filan kəs filan qiymətdən, filan kəs filan qiymətdən. Belə də, o birisi o şey, anar ələ, yox, bəxti gedən adı nə idi? Anar Ələkbərov. Anar Ələkbərov, Ələkbərzadə deyəcək. Prezidentin köməkçisi. Bilirəm, o birisi kanallar var ya Azərbaycanda, o bir-iki dənə də, o Musavatın böyründə hərlənənlər var. Laq TV var, Baku TV var, ən bəxt gedənləri də bilir. Bax, onların hamısı o gədədən mailələşir. O da, onu istədilər o vaxtı. Bəy, bilirsiniz nə tərdi? Mən əvvəl Zeynallı barədə bir-iki dəfə danışdım, yazdım altından. Əvvəz xanımın həyat yoldaşı onu oradan sildi mənim yazımı. Göy bilmədi mən nə yazdım. Mən yazdığımı bildi deyə sildi oradan. Çünki əvvəz Zeynallı onlar deyənə getmədi. Ona görə əvvəz Zeynallı bu dəqiqə türmədədir. Onlar içə öldədir. Boşa düşürsünüz, burada ayrı heç nə yox idi. Mən olanı yazmışdım. Rahat dedi ki, adam olardı, şeyləşərdi də. Başını saldır, işini görərdi belə. Razılaşardı da. Biz nə oldu? Razılaşdıq. Bunlarla heç nə eləmək mümkün deyil deyə biz də razılaşdıq. Rauf yeri gələndə onları söhürdü. Mən sözün açığını deyirəm. Rauf yeri gələndə söhürdü onları. Rauf yaxşı bilir hər şeyi. Burası bəy, birisi mən bu qabaqca 600 min şey pul alırdı. Bu nədir onun adı? Eynullah. Eynullah 600 min pul alırdı bəy, o saytı işlətməyə. Sonra Eynullah qaldırdı 1 milyona. 1 milyona. Şey, Rauf da qaldırdı, 200-300 min də Rauf alır. Bit pulu verirdilər Rauf'a. Rauf da qaldırdı 500 minə minəyə. O 500 minə qaldıranda milyon yarıma qaldırdı şey. O nədir? O uğraşın adı. Eynullah. Bəy, görün, ölkə nə gəlir. İndi Eynullah milyon yarım pul alır. Bir saytla, bəy, qulaq as qurban olum. Eynullah bir saytla Azərbaycanın 1 milyon manat, yarım manatının ildə içinə işiyir. Bir dənə saytla, bir dənə saytla. Amma bu birisi gədə, bu Arif, Rauf Arifoğlu. Bu uğraş 800 min pulla götünü cırır, istəyir ya Eynullahın yanında falan ərənə. Görür ərənə bilmir, çünki Eynullah İlham Əliyevə çoxdan qayrı baxır, yaxşı qayrı. Bə, özü daldan qabaqdan nə dər istəyirsə. Elə belə deyil, adamın əlində materiallar var. Quran haqqı İlham bu dəqiqə dizi üstə çəkər ha. Elə belə deyil, mən sənə sözün açığını deyirəm. Eynullah elə belə iqruşqa deyil. Eynullah ona görə verirlər o milyon yarım. Mən heç nə demirəm. Özü bilər, istəyir 2 milyon alsın. Amma Azərbaycan xalqı bir dənə o saytı var Eynullahın. Bir dənə sayt. Və bir dənə sayta görə sizin milyon yarım pulunuzu alıb ki, rey uşaq. Sizin cəmi-cümü həmin milyon yarımdan 30 dənə, 40 dənə, nə bilim, 50 dənə olsa sizin övladlarınızın Azərbaycan yarı faiz uşaqlarına uşaq pulu vermək olar. Deməli, mənim qardaşım, Azərbaycan xalqından oğurlanan pullarla Eynullalara onsuz da bunu bilirdi. Prosta rəqəmləri bilmirdi. Deməli, Eynulluya illik milyon yarım. 700 mində Rauf İlhamoğluna verirlər. O da gedir, bax, Formula 1-də video çəkir. Şuşanı reklam edirlər. İlhamla irəli deyirlər. Yəni, dövlət büdcəmiz, bax, belə özlərinə mətbuat deyənlərə verilir. Laf TV-lər də var orada. Baku TV-lər də var orada. Qafqaz İnfo Elbruslar da var, orada Murad Dadaşovlar da var. Sadəcə rəqəmi bilmirdi və iki nəfərin nə qədər pul aldığını bax bu günləri efirdə
bizim İmaməddin qardaşımız deyir ki, Rauf Arifoğlu 700 min, deməli, Eylula Fatırlayev 1,5 milyon yarım pul alır. Budur vəziyyət. Bax, bu da Azərbaycan. 800 min pul alır. Eynulla, bilirsiniz necə elədi bəy? Rauf qaldırdı deyə Eynulla da qaldırdı. İndi bir də indi Rauf oradan nə qazanır onu deyəmərəm indi. 10 dənə adam çıxardı. Pulu verən kimdir? Pulu verən kimdir prezident aparatı? Əli Nağıyevdir bəy. Rauf Arifoğlu Əli Nağıyevdir. Bəli, o vaxtı Əli Nağıyev istədi Əvəz Zeynalı ilə da bu işi eləyə. Bəy, Əvəz Zeynalının tutulmasında o inanılmaz. Sən bir də maşını saxlaya bilərsən, söhbət qızışır. Bir də maşını yalanır. Qulaq as bir dəqiqə, yox bəy, saxlayamaram. Mən hələ bir saat yol gedəcəm, əməl. Deməli, Eynullah Fətullayevim bəy. Qoy belə danışım ki, mən telefon əlimdə deyil ki, mən belə yola baxa-baxa danışıram. Heç baxmıram şuna. Deməli bəy, Eynullah Fətullayevim, hamı, işte bu insanların başında şey olar ki, nədən gedir də söhbət. Eynullah Fətullayevim, bəy, Eynullah Fətullayevim və nədə ona da o? Rauf İlhamoğlu. Rauf İlhamoğlu. İnanırsınız, əgər Eynullah Fətullayev Əvəz Zeynalını tutturmasaydı, onu Rauf Arifoğlu tuturacaq idi. Bunun əmin olun, kəsin olun ki, bilin ki, çünki Əvəz getmədi danışığa. Əvəz getməndə də onu elə elədilər. Bir də Əvəzin bir-iki dənə şey var idi o Türkiyədə. Bir-iki dənə söz işlətmişdi. Ona görə də biraz problemli idi onda. Bəy, qoy belə deyim ki, biraz istəmirəm onları da, Əvəz bəydə, nə oradadır, də, əllərindədir. İstəmirəm də onlara nəsə. Bilirsiniz, bəy, mən Azərbaycan xalqına bunu demək istəyirəm ki, yəni, yaxşı, Azərbaycanın yaxşı olanları Əvəz kimi türmədə yatır, başa düşdünüz. Bəy, o uğraşları da, o şey kimilərdə, Rauf kimilərdə gəzir orada. Bəy, bax. Atamın gör haqqı. İnanırsınız, inanın. Mirşahin nə qədər pul alır? Ondan heç məlumatın yoxdur. Mirşahindən xəbərin yoxdur. Kim verir ona pulu? Mən ondan əlaqəm olmayıb. Mən yalan deyərəm də adam. İndi adamın kişiliyi var da. Mən onu tanımıram. İndi biləm oğraşın balasıdır. İtdən əmələ gənə su qadı da o. O ən alçaq insandır. Mənim gördüyüm bu dünyanın daşıdığı ən nəcis insan odur. Amma məlumatın yoxdur. Məlumatım yoxdur. Onu yalan durub nə deyim mən ona? Yalan deyim. Bildim. Amma indi qoy belə bir şey deyim də. Bax.